Orada döyüşdə yalnız bir dənə məqsəd olur. Yalnız qabağa. Yəni orada ailəni, uşağı da belə fikirləşəndə orada olduğumuzu fikirləşirdik ki, mən buradayam, bu torpağı uşağıma qoymayacağam. Uşağım o əziyyəti çəksin. O əziyyəti mən çəkməliyəm. Şükürlər olsun ki, bizim vaxta düşdü və biz o müharibəni gördük, müharibəni yaşadıq. İnsan həyatı nədir? 70 il, 80 il. O müharibəni hər adam görmək qismət olmur. Şükürlər olsun ki, o müharibəni biz yaşadıq, biz gördük. Qəhrəmanımız Qazi Rauf Əliyev 1987-ci ildə Naxçıvanda doğulub. Azərqaz İstehsalat Birliyində hüquqşünas kimi çalışıb, lakin müharibə başlandığı ilk gündən könüllü döyüşlərə qatılıb. Torpaqlarımızın işğaldan azad olunması uğrunda böyük şücaət göstərən Qazi Rauf, Xocavənd istiqamətində gələn döyüşlərdə yaralanaraq döyüş qabiliyyətini itirib. Və orada da bir dənə məqsədimiz var idi, tək mənim yox, bütün əsgərlərin. Orada bizdə yaşlandı balaca əsgərlərimiz var idi. Düzdür, onların bizə də ehtiyacı vardı. Ruh yüksəkliyi. O ruh yüksəkliyini inanırsınız ki, biz vermirdik. O uşaqların özlərində var idi. Halbuki 20 yaşı var idi, 22 yaşı var idi. Bizdən yaşda 10 yaş, 11 yaş balaca idi. Sadəcə o özlərində elə bir ruh yüksəkliyi var idi ki, o ehtiyac olmurdu. Arada biz o komandir nazarına söhbət edəndə özümüz belə məhətdə qalırdıq ki, halal olsun bu uşaqlara ki, 20 yaş var, 22 yaş var, bu cür nə ruh yüksəkliyi var. Əlində silah, silahın o ateş səsində bir intiqam hissi oyanır insanda. Düşmən düzdür, bizi görən zaman öz torpaqlarında mübarizə aparmadığına görə bizi görəndə qaçırdı. Azərbaycan əskərini görəndə yalnız onların bir istiqaməti var idi ki, dönüb qaçmaq. Başqa bir şey yox idi. Silah da qalırdı orada, bəzən maşınlarını da qoyub gedirdilər. Bəzən yox, çox hallarda. Ya, maşından istifadə eləmirdilər. Çünki bizim artilleriyamızda, arxa istiqamətdən bizə dəstək olurdu biz. Piyada dəstəkimin hərəkət edirdi. Biz Ərcünəş istiqamətində elə bir şərait yaratmışdıq ki, düşmənə heç bir silah, heç bir maddi təminat qalxmağa qoymurduq. Çünki o Ərcünəş dağının istiqamətindən yolu biz görürdük. Yolu gördüyümüzə görə o yoldan qalxmağa imkan vermirdik. Və orada artilleriya atışında bizi atışa tutdular. Minamyot, AGS, təyir. O zaman belə deyək, onların piyada döyüşçüləri yox idi. Yalnız artilleriyayla bizi vururdular. Yalnız artilleriyayla bizi vururdular və həmin zaman yaralandım. Aynı oktyabrın 20-si yaralandım. Mövzu vətəndirsə, ölüm belə sənin üçün adiləşir deyən Rauf, döyüşlərdə şəhid olan əsgərlərimizə və xüsusən də onların övladlarına borclu olduğumuzu da qeyd edir. Sənin uşağının rahat yaşaması üçün öz uşağını atasız qoydu. O başqa bir hissdir, başqa nə bilim, o... Mən deyərdim ki, şəhidlərimizə hər şeyimizi borçluyur. Onun övladlarını biz haradasa görsək ki, şəhid ailəsidir. Biz necə deyək, hər bir şeyimizi borçluyur onlar. Çünki onların, o torpaqlar onların qanı ilə aldı. Düzdür, biz də yaralanmışıq, biz də qazi olmuşuq, bizim də o torpaqlarda qanımız var. Şükürlər olsun ki, sağ-salamatdır, övladlarımızın yanındayıq. Amma o şəhid ailəsi, şəhid övladı atasını gözlə-gözlə qalır. Allah onlara rəhmət edəsin. O zirvəyə də hər adam yüksələ bilmir. Bizə qismət olmadı zirvəyə yüksələ. Döyüş vaxtı Rauf üçün ən çox narahat olan və qürur duyanlardan biri də onun valideynləri idi. Və bugün onların sevinci yerə göyə sığmır. Fərəhlənirəm, fərəh hissi keçirirəm. Fəxr edirəm ki, Rauf kimin oğlum var. Belə, necə demək, o qədər həvəsindən getmişdi ki, belə öz-özümə deyirdim ki, belə baxırdım, deyirdim ki, Rafda belə bir əfə ruhiyyə var idi ki, belə özüm məhəttəl qaldım ki, bu uşaq belə bir dəqiqə zəh gəlməklə, buna şey, paviska gəlməklə, bu belə elə qürur hissi ilə getdi ki, narahat olmayın, ya bu torpaqlar uşaqlarımıza qalmayacaq, qoy Allah torpaqları uşaqlar da böyüyəndə rahat yaşasın. Hər bir ananın arzusudur ki, oğlu laf gedib döyüşüblərsə də, alıblarsa da torpağı, sağ-salamat evinə gəlibsə, o əlbəttə qürur hissi keçirirəm çox. Böyük bir sevindirici deyərdim hissdir ki, mənim övladım da bu böyük, möhtəşəm döyüşlərdə iştirak edibdir. Orada yaralanıb qazi olubdur. Azərbaycan xalqına sevinç bəxş etdi. Mən fəxr edirəm ki,
mənim də kiçik övladım vətən uğrunda getdi, döyüşdü və zəfərlə qayıtdı. Bugün Rauf və Rauf kimi qalib ordunun fərdləri ilə bütün Azərbaycan qürur duyur. İndi hər kəs bu qəhrəmanlara və onları dualarla döyüşləri yola salan və qarşılayan valideynlərə bir ömür minnətdar olacaq.